Qarabağ bölgəsinin Ortakənd yaşayış məntəqəsində yerləşən və vaxtilə Ermənlər tərəfindən silah-sursat anbarı kimi istifadə olunmuş mülki təyinatlı obyektdə baxış keçirilən zaman, içərisində xeyli sayda müxtəlif növ mina, kusar, susulla hazırlanmış əldə qayırma partlayıcı qurğu və çox sayda digər döyüş sursataşqər edilib. Müdafiə Nazirliyindən verilən məlumata görə, həmin mina və əldə qayırma partlayıcı qurğular Azərbaycan ordusunun mühəndis istehkam bölmələri tərəfindən müsadirə edilib.